Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya ve mürselin. Seyyid Muhammedin ve ala alihi ve ashabihi ecmain. Ama ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Elhamdülillah yığıncağımızda sebep İsrafil kardeşin toyu değil. Allah subhanahu ta'ala onun bu izdivacın hayırlı bereket dilesin. Tebrik ileri. Hemsinin valideynlerine de tebrik ileri. Ve aile hayatı tabii ki hayatta insan hayatı da vacib olan meselelerdendir. Hemsinin İslam'da da aile hayatı kurmak vacib meselelerdendir. Ve hemsinin böyük savabdır. Əcirdir. İnsan aile kurmak bir dənə kadını almaq deyil. Sən ta bu ailədə yaşayış müddətinəcən neyinəcəksən hamısı savabdır. Qadın məsələn ərinə baxmağı savabdır. Kişinin öz qadına baxmağı savabdır. Qadın məsələn hamilə qalacaq, savabdır, savab qazanacaq. Uşağı dünyaya getirecek, savab kazanacak. Uşağı bakmak. Hemsinin de ana olacak. Hemsinin de kişi de ata. Yani aile hayatı her şeyi savabdır. Hatta kişi öz evine neyse kazanıp bir çöre yaparacağı Allah Teala onu sedeqeden yazır. Sedeqeden. Ona göre büyük savabdır. Bu nedir? Bəzi kardeşler aile hayatı qurmaqda biraz tələsmirlər. Yani imkanları var. Eləsi var imkanı var tələsmir. Ve eləsi de var ki imkanı az olsa da yenə. Çünkü bəzi kardeşler elə fikirləşir ki yox, nələrsə olmalıdır ki aile hayatı qurulsun. Yox, əsas nədir? Özünü, öz qadını, ailəni dolandıra biləcəksənsə evlənginə. Peygamber sallallahu aleyhi ve sellem ne deyir bu buyruğu? Sizden kim bacarsa ey cavanlara müraciətdir. Ey cavanlara müraciətdir ki, ey cavanlar sizden kim bacarsa evlenmeye evlensin. Tabii ki hem orada savab var, hem de böyük hikmetlerden ne deyir? Ailenin haramdan korunmağa. Haramdan korunmağa, en böyük zinadan. Hemçinin hikmetlerinden cəmiyyət islah olur. Yani ne kadar aileler çoxalsa, o kadar cəmiyyət islah olur. Ve bu da esas şəriyyətimizin məqsədlərindəndir. Çünkü şəriyyətin esas məqsədlərindən biri nədir? Şəriyyət gəlib ki, islah eləsin, onu tamamlasın veya fəsadı aradan aparsın veya onu azatsın. Cəmiyyətdə də islahın yollarından biri ailə həyatı qurmaqdır. Həmçinin ailə həyatının yəni əsas məqsədlərindən, əsas həmçinin fəzilətlərindən ümmətin çoxalmağı. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, öz ümmətindən fəxr eləyəcək qiyamət günü çoxluğuna. Hətta peyğəmbərlər o gün Peyğəmbər sallallahu aleyhi ve sellemin havuzundan söhbət düşdü, qiyamət günü. Peyğəmbərlər hamı bütün peyğəmbərin havuzu olacaq. Bizim peyğəmbərin də sallallahu aleyhi ve sellem'in havuzu olacaq. Allah subhanahu teala bizə nəsib eləsin o havuzundan içək. O dəhşətli gündə. Və hər bir peyğəmbər istəyəcək ki, onun havuzuna yaxınlaşanlar daha çox olsun. Fəxr eləsin. Və peyğəmbər də sallallahu aleyhi ve sellem deyir ki, istəyirəm mənim də havuzuma ən çox adam gəlsin. Yəni, ailə həyatından ümmət çoxalır. Həmçinin faydalanan ümmət təmiz olur. Ne üçün zina haramdır? Çünki nəsil dəyişir, məlum olmur. Haram üzərində başlayır yetişməyə, əsası haram olur. Ona görə, nə qədər düzgün ailələr çoxalsa, təmizliyə doğru gedir.
nesil təmiz olur. Ama zina başka da hüküm tamamen değişir. Hatta zinadan olan uşağı atan soyadını götürmür. Atan soyadını da götürmür. Ana soyadını götürür. Ona göre aile hayatı böyük mənaları var, böyük hikmətleri var. Həm insan düzelir, həm başkalarına, həm cəmiyyətə təsir olunur. Əks halda isə, əks halda bu ancaq fəsadıdır. Ona göre məsələn qərbdə nə təbliğ olunur əsasən? Yəni elə ailələr düzəlir ki, məsələn kişi cinsinə mənsub olanlar evlənirlər. İkisi veya məsələn qadın cinsinə mənsub olanlar evlənirlər. Yəni ailə dəyərləri itir. Veya məsələn elə təbliğatlar gedir ki, məsələn qadın deyir ki, eşə evlənmək lazım deyil. Məsələn, nə istəyirsə əvəz edici nələrsə var, lazım deyil. Yəni, elə təhlükəli bir fikirlər gedir. Ən dəhşətlisi də ateizm, Allahsızlıq. Sonra başqa forması gəldi, deistlik. Bunlar hamısı kafirdirlər. Bunlar hamısı fəsad nədir? Cəmiyyətdə fəsadı yaymaq. Amma İslam isə cəmiyyətdə islahı yayır. Ona göre kardeşler bu böyük, biz bugün böyük hadisede aile qurulur, yeni bir aile qurulur. Allah mübarek eləsin. Yenə valideynlərini təbrik edirik. Əmlərini təbrik edirik. Hə. Allah subaylar çıxdı belə halat oynası biləsin. Ancaq dua edirik xeyrə. Və salamu aleykum və rahmetullahi və barakatuhu.